Salam dostlar, Taromagi xoş gəlmisiniz. Kanalımıza yeni gələnlər kanalımıza abunə olmağı, videolarımıza like atmağı və aşağıya yorum yazmağı unutmayın. Həmişə bu hissəni uzun çəkirdi, kanalımızı tanıtmaq məqsədi ilə. Bu günləri necə çox uzatmadan bürclərimizə keçirək. Keçirib bu günün bürcünə, Əqrəb bürcü. Əqrəb bürcü 4-10 yanvar tarixində necə keçirəcəyi haqqında astroloji məlumat verməsən də bu həftə ə, qovuşma var, bir də ay pozisiyonunun təsəssüz dəyişir. Bunun ətrafımızda necə təsir edəcəyi haqqında danışım ki, ətrafımızda məlumatımız olsun. Ay qız bürcündə həftəyə başlayır. Bu da edilməsi gərəkən işlər varsa, onları edəcəyik deməkdir. Dinləni işlər artacaq. Biraz çox işləmək və ya bir şeyə səssizcə işində gücündə olub, belə konsentrə olub bir şey fikrinizi, məqsədinizi bir yerə yönləndirməkdir. Çarşənbə günortaya qədər Ay qız bürcündədir, amma daha sonra tərəziyə keçir. Bu da bizim münasibətlərimizi həyatımızda daha ön plana çəkir. Münasibətlərdə bərabərlik, tarazlıq və qarşı tərəfdən gözləntilər, razılıqlar önəmli ola bilər. Bu cümə axşamı günortaya qədər, yəni bu enerjini münasibət enerjilərini hiss edəcək. Daha sonra isə cümə axşamı, cümə, şənbəgənin günorta gün saatlarına qədər Ay əqrəb bürcündə olacaq. Bu bizim pul sahəmizə təsir edir. Həftə sonu bazar günü isə ay oxatanə keçir, gəzmək, şənləşmək istəyi biraz e, içimizdə yaranıbla bilər. Təbii ki, karantində evdə filmi sevdiyə bilərsiniz. Sosial mediada hərəkət edə bilərsiniz. Dostlarınızla danışa bilərsiniz, belə video zəng falan. E, ya da fərqli mətbəxlərdən yemək bişirib kiçik bir evdə, yəni əylənə bilərsiniz. Daha sonra bu həftə çərşənbə axşamı Merkuri ilə Plüton qovuşur. E, bu qovuşumda biraz düşüncələrdə təqıntılı olduğumuz yerlər varsa, onları ələ alıb daha dərindən düşünüb və sual işarəsi olan yerləri ə, tamamlaya bilərik. Daha sonra Cümə axşamı Mars 6 aylıq yolunu Qoşda bitirir və keçir Buvağa. Bu da Venera tərəfindən idarə olunan bir bürcdür. Ona görə də Mars da Sərərə zərər pozisiyondadır. Bu buğa pul məsələlərinə təsir edəcək bu bizdə daha sonra e, məsəl pul məsələləri necə təsir edə bilər? Bunun da aydınlığı qətirəm. Pul məsələlərində məsəl üçün e, hər hansı bir mübarizələri varsa və ya pulla bağlı məsələlər artacaq ya da güvənsiz hiss ediriz özümüzü. E, bu zaman ikiləmdə qala bilərik. Bir şeyə e, sərmayə qoyub-qoymayım, addım atım-atmayım, bura pul xərcləyim-xərcləməyim kimi e, bir az özünüzü güvəndə hiss etmədiyiniz, risk ala bilmədiyiniz hərəkətsizliyin ön planda olduğu və bunun da bizə necə təsir olacağı. Geri dönüşü bu cür ola bilər ki, bəzi fürsətlər var ki, onları əldən çıxarda bilərik. Ona görə də çalışın, gözünüz açıq olsun, fürsətləri itirməyin. Çünki çox vaxt eyni fürsətlər həqiqətda bizim qarşımıza gəlmir. Daha sonra cümə günü Venerya oğlara keçir. Bu da münasibətlərə Saturun bürcü olan oğla yönəltdiyi üçün daha ağır münasibətlərə, iş dünyamıza daha çox önəm göstərə bilər. Yəni münasibətdə sevdiklərinizə sevdiyinizi deməkdə de utanmaq və ya həm də özünüzü ifadə edə bilməmək çətinliyini keçmək kimi problemlər yaşada bilər və hər şeyə iş kimi baxmaq, məsuliyyətlə hərəkət etmək istəyə bilər. Okay, mən məsuliyyətliyəm, amma hər şeyə iş kimi baxmaq bəzi məsələlərdə duyğuları öldürür. Daha sonra Merkuri də boyunca keçirsiz, o blokda yolunu sonlandırıb. Nə qəsadibsə. Ketir də olacağı. Bu da 2 həftə, yəni önümüzdəki 2 həftədə yeniliklər, bilim, texnologiya, icadlar, kəşflər, sosial media, münasibətlər, daha çox öyənmə vaxtımızı sərf edəcəyimiz bu sahələrdə və yax da ki, dostlarla, daha çox çevrəylə əlaqəli ola bilərik, fərqli bir alan tapa bilərik, fərqli bir iş tapa bilərik, o hobbi tapa bilərik. Onun arxasınca zamanımızı sərf edə bilərik. Əm bir də iradlar bildirə bilərdi insanlarda, iradalarımızı bildirə bilər. Həftə sonu çünki şərt emişlər, dava, mübahisə ola bilər. Çalışın əsəbləşməyin, özünüzü ələ alın. Həftə sonu çünki bütün günsə aqressiv olacaq, bunun bizə də təsir edəcək. Bazar günü önəmli bir məsələdə məsuliyyət алып, işini bu məsuliyyətə baxa bilərik. Gələk Əqrəb bürcünün, bu Əqrəb bürcünün birbaşa 4-10 yanvar tarixində necə təsir edəcəyini Dostlarla planlaşdırdığınız həftə əvvəli işlər olacaq. Bəzən bəzi dostlarınızla danışıb, məsəl üçün saç tıraşı vəs, tanışdığım 13-ün örcəyində olur. Bəzi dostlarla məsəl üçün planlaşdıra bilərik bəzi işləri ki, ə, həftə ortası görüşəy, bir yerdə çay içəyə, nə bilim söhbətləyə. Çoxdan da görmədiyiniz dostlar ola bilər, keçmişdən gələn dostlar. Bu həftənin tarotunda bütün müjdələrdə keçmişdən gələn adam var, yəni. Görünür sizdə çıxacaq hələ. Cümə axşamı, çarşənbə axşamı, çarşənbə günü gün ortaya qədər tək qalmaq istəyə bilərsiniz. Əslindəsə həftə əvvəl qurduğunuz planları biraz ərtəliyə bilərsiniz. Bu halda mən yorxu dam gələ bilmərəm kimi bəhanələrlə, yəni aradan sıvışıb qaça bilərsiniz. Çünki biraz tək qalmaq istəyi ola bilər. Planları gecikdirmək istəyib ola bilər. E, sonra rutin tamamlanması lazım olan işlər də ola bilər ki, məsəl e, dediğim günlərdə bəzi işləriniz var ki, onlara çatdıra bilmirsiniz, onlar səbəb ola bilər sizin bu yorğunluğunuzun. Cümə və cümə ertəsi hərəkətli olacaq, özünüzü özünüzə gətəcək, sizi bir silkələyəcək, e, o həmen o pis enerjini geridə qoyasınız. E, yaxın çevrədə bəzi danışıqlar ola bilər. Beyninizdə həyədləndirdiyiniz e, önəmli məsələlər ola bilər. Və ya da ki, sosial mediada ya da müəllim və ya tələbəsinizsə işinizi daha dəyərindən gedib daha da gözəlləşdirmək istəyə bilərsiniz və ya güclü bir insandan dəstək alıb e, ondan nə öyrənə bilərsiniz. Mart buğaya cuma axşamı keçir. E, bu da sizin üçün ikili münasibətlər sahəsinə təsir edəcək. Mart ayına qədər, yəni daha çox e, sürtüşmələr bu vəhsiləri sevdiklərinizlə tinadlaşmaq və ya irad bildirmək kimi enerjilər gündəndə ola bilər. Yəni təxminən mart ayına qədər biraz bilinizin simi olsun. Diqqətli olun. Cümə günü məsələn öyrənmək, hazırlaşmaq, hər hansı bir şeyə bəlkə də imtahanınız var, imtahanınıza hazırlaşırsınız. Əlaqələri hərəkətkilik yarana bilər. İşlər və ya sevdiyinizlə bir yerə gedib bir yerdə vaxt keçirmək istəyə bilərsiniz. Çarışın hər şeyə iş kimi baxın, hər şeyi planlayın, çünki dediniz ki, həftə əvvəl məsələn plan qurub həftə ortası o plandan qaçmaq istəyə bilərsiniz. Ev, ailə məsələn də danışıqlar və məsləhət ala bilərsiniz. Gərək görək tarot sizin üçün 4 10 yan va tarixində sizin üçün nə nəzərdədir. Görək keçmişdən gələn biri var, siz dediniz. Hı -hı. Ay kartı bu həftə bir görüşdə çıxmışdı. Səhrəmən də. Demək, demək, burada bir insan var. Kupa prinsi, yəni su qrupundan ola bilər. Əqrəb, balıq, hərcayən bu bürcdən biri ola bilər. Əm, bu insana qarşı sanki bir suallarınız var sual işarəsi olan ə, məsələlər var və ya da şüphələriniz var. Ə, Dünya kartı deyir ki, bu şüphələriniz, yəni cavablanacaq və ə, pozitiv enerji ilə. Çünki qəlibiyyət, yəni pozitiv enerjidə tamamlanacaq. Yəni sanki ə, bir şeylər aydınlaşacaq sizin üçün. Bu həftə aydınlıq həftəsi ola bilər bəzi məsələlərdə. Fikirlərinizdə həmin insanla bağlı tutduğunuz məsələ də ola bilər. Yəni hər yox əlaqəniz olsun olması. qızıl kraliçası. Üç kartı. Bir məsələ var, bir məsələ də fürsət itirməsiniz. Yəni bir fürsət gəlib qabağınıza, siz onu e, içirmişsiniz, o fürsəti ya görməmisiniz ya da raddət etmişsiniz. Opsiyadan sonra pis olursunuz. Həqiqətində itirdiyiniz şeyə görə çox pis olursunuz bu tusum kraliçası deyir ki o fürsət yani güc qazanma gələ bilirsən. Sizə bir daha gələcək amma daha gözlü, paşana, daha gözlü bir şəkildə gələcək. Yəni əvvəlki fürsətə baxanlıq daha ciddi bir şəkildə gələcək. Çalışın onu itirməyin çünki siz o fürsətdən güc qazana bilərsiniz və yəni böyük bir irəliləyiş ola bilər. Yəni çalışın bu dəfə həmənki kimi şey etməyin. İki kart. Yıqılan külə Mən çəkdiyim yer səbəbindən də çəkir. Aziz kartım. İqlanculə, bir şey var ki, bir məsələ var ki, o məsələlərini məsələn siz düzəldirsiniz. Bir qulpundan tutursuz o bir qulp, bu xarab olur. Siz onu düzəltdikcə o yıxılır. Siz təmir edirsiniz qurursunuz, quraşdırırsınız, o yox olur, yəni. Və siz həqiqətən də çox istəyirsiniz ki, içdən çox arzulayırsınız ki, o məsələ düzəlsin. Bu bir iş də ola bilər ki, hər hansı bir işlə işləmək istəyirsiniz. Çünki qurun Azərkartın müəssisə kartı da qədər bilə bilər, yəni hər hansı bir əkimə işləmək. Və yaxud da ki evliliyi də işarə edə bilər bu. Yəni siz çox istəyirsiniz ki, həmin iş alınsın, yəni yorulursunuz, o yığıldıqca siz düzəlticə həmin işlə bağlı pozitiv bir qəlibiyyət görünür. Yəni sizdə yəni bir addım gələcək. Ya böyük bir insandan bir məsləhət alarsınız və həmin o işi şirinləşdirəsiz. Yəni diri şirin tatlıya bağlanır. Şirinləşdirəsiniz və həmin işə həqiqətən o cür yaxşı bir xəbər gətirəsiniz və ya o cür yaxşı bir irəliləyiş olacaq. Hətta bunu dostlarınızla, sevdiklərinizlə bir yerdə qeyd edə bilərsiniz. İnşallah olar. Əqrəb bürcü, məndən bu qədər çox sağ ol. Məni dinlədiyiniz üçün kanalımıza abunə olmağı, videolarımıza like atmağı və aşağıda yorum yazmağı unutmayın. Çünki sizin yorumlarınız mənə pozitiv enerji olaraq geri dönüş edir. Özünüzə yaxşı baxın. Sağ olun.